Azərbaycanın 10 milyonuncu vətəndaşının dünyaya gəlməsi ilə əlaqədar Lənkəran və Astara rayonlarında da silsilə tədbirlər keçirilib. Rayon mərkəzində ağacəkmə aksiyası keçirilib və əlamətdar hadisə ilə bağlı bayram konserti də təşkil olunub. Azərbaycanın 10 milyonuncu vətəndaşının dünyaya gəlməsi şərəfinə Lənkəranda ümumrayon ağacəkmə aksiyası keçirilib. Aksiyada Lənkəran şəhər icra hakimiyyətinin başçısı Talih Qaraşov, icra hakimiyyəti aparatının rəsmiləri, rayonun idarə müəssisə və təşkilatlarının əmək kollektivləri, ictimaiyyət nümayəndələri, ümumilikdə 500 nəfər iştirak edib. Aksiya zamanı şəhərin Heydər Əliyev prospektində, Hirkan və Xanbulan qəsəbələri ərazisində, rayon telekommunikasiya qovşağının ərazi müəssisələrində, magistral yollarda 2500 ədəddən çox Eldar Şamı, Sərf, Küknar və müxtəlif növ həmişə yaşıl ağaclar əkilib. Dövlətimizin, vətənimizin gözləri aydın olsun. Artıq 10 milyonuncu adam doğuldu. Bu münasibətlə bütün ölkədə bayram tədbirləri keçirilir. O cümlədən Lənkəran şəhərində də biz bugün ağac açma aksiyasına qoşulmuşuq. Şükürlər olsun ki, əhalimizin sayı 10 milyonə çatdı. Dövlətimiz daha da qüvvətlənsin, güclənsin. Biz də bu dövlətdə yaşayırıq. İstəyirik ki, nəsə bir xeyrimiz olsun. Sevinclə bu aksiyalara qoşuluruq. Astara rayonunda da ölkə əhalisinin sayının 10 milyon nəfərə çatması böyük coşqu ilə qeyd edilib. Bu münasibətlə Astara Dəniz Kənarı Park Bulvar kompleksində rayon icra hakimiyyəti aparatının nümayəndələri, idarə, təşkilat və təhsil müəssisələri kollektivlərinin iştirakı ilə konsert proqramı təşkil olunub. Rayonun öz fəaliyyət kollektivlərinin və incəsənət nümayəndələrinin çıxışları astaralılara əsl bayram əhval-ruhiyyəsi yaşadıb. Bildirək ki, 10 milyonuncu sakinə Mehriban adı verilib. Bakı şəhərində dünyaya gələn qız uşağının valideynləri Ağdərə rayon sakini, hazırda Ağdam rayonunun Baş Güneytəpə kəndində qeydiyyatda olan məcburi köçkün Ocaqova Nigar Çərkəz qızı və Həsənov Rauf Yunis oğludur. Çox sevindirik. Ölkəmizdə əlamətlər gündür. Artıq biz 10 milyon olmuşuq. İnşallah ölkəmizdə əhali sayı daha da artar. Arzu edirik ki, bu dünyaya gələn körpənin qədəmləri uğurlu olsun. Vətənimizin göylərində həmişə aydın səma olsun, günəş bər vursun. Artıq 10 milyonu bu münasibətlə xalqımızı təbrik edirəm. Xalqımızın belə şad günləri daha çox olsun. 2 saatdan çox davam edən bayram konserti möhtəşəm atəşfəşanlıqla yekunlaşıb. Tural Kərimov, Vüsal Yaqubov, Eldəniz Qurbanov, ARB Xəbər.